Bakıda qətl hadisəsi baş verib, gənc qadın qeyri-rəsmi nikahda yaşadığı şəxs tərəfindən qətlə yetirilib. Oğlan öz sevgilisini elə küçənin ortasındaca qətlə yetirib. Binəqədi rayonu 7-ci mikrorayon Süleyman Sani Axundov küçəsində hadisə isə bu ünvanda baş verib çay evinin qarşısında. Təxminən gecə saat 23 radələrində oğlan öz sevgilisini elə küçənin ortasındaca qətlə yetirib. 23 yaşlı Sərxan Xanlaroğlu Məmmədov qeyri-rəsmi nikah münasibətində olduğu 30 yaşlı Pərvanə Fərman qızı İsmailovanı amansızcasına qətlə yetirib. O, mərhuma qısqanclıq zəminində 5 bıçaq zərbəsi vuraraq öldürüb. Qadın aldığı bıçaq zərbələrindən elə hadisə yerindəcə keçinib. Sərxan Məmmədov şübhəli şəxs qismində tutulub. Faktla bağlı Binəqədi rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb.